Salam əziz izləyicilər. Bu videonu çəkmək məqsədim odur ki, ə, deməli kanalımda yerləşdiyim bu videoların iminə subaqların ixtisas seçimi vizonu altında şərhçilər bəziləri yazdıqlar ki, biz biz kodu yazırıq. Ə, bizə cavab olaraq ə, qeyd olunur ki, belə bir ixtisas yox, yoxdur. Yəni ki kodu şəxs yazınız. Biz nə etməliyik ki, ancaq ilk öncə kanala da ixtisas seçimi üçün səhifəyə daxil olmağımı göstərir. dim.gov.az səhifəsinə daxil olunuruq. Sonra ixtisas seçimi 10 20 sentyabr yazılıb. Sonra bakalavran səviyyəsinə qəbul olmaq istəyən abiturientlər üçün daxil oldu. Sonra abiturientlər üçün giriş daxil oldu. Əvvəlcə istifadəçi adı və parol daxil edirik. daxil edirik. İkinci təhlükəsiz şifrəsi. Bu 4 rəqəmdən ibarətdir. Bəzilərində ilk olaraq qeydiyyatdan keçəndə 2 dənə kod istəyəcək, təkrar istəyəcək. Öz doğulğun tarixinizi yazsaz, yaddan çıxmayacaq. Yəni bunu unutmaq lazımdır, gələcəkdə lazım olacaq bu kodlar. Aha, bizə belə bir səhifə açıldı. Sizdə ola bilər ki, ixtisas seçməmisiniz, bunlar olmasın. Yəni boş olsun burada. Sıfırlar yazılsın, burada boş olsun bəlkə. Yəni. İxtisas seçmək üçün nə etməliyik? İlk öncə obtrendlərin e, subaklarla ixtisas seçimi jurnalını almalısınız. Belə bir jurnaldır. Düzdür, məndə kopyasıdır. Öz rəngi e, təxminən bax bu rəngdədir. Apis biraz bundan sarımtıl rəngdədir. Subaklar aralarının ixtisas seçimi. Bu jurnalı aldıq. Seçirik. Burda açırıq öz ixtisasımızı tapırıq. Məndə ortopedik stomatologiya. Baxın. Ortopedik stomatoloji, ortopedik stomatologiyadan hansı ixtisası, ali məktəbin hansı ixtisasını sənəd verə biləririk? Burada etologiyadır, sonra ə, ayrı ayrı sənəd ayrı vərəyə baxırıq. Bir də ortopedik stomatologiya hara verə bilərik? Biologiya, biotehnologiya və də ekologiyaya verə bilərik sənəd. İndi biz ə, deməli bizim kollecdən öz ixtisasından ekologiya, stomatologiya, biologiya və biotehnologiyaya sənəd verə bilərik, düzdür? açırıq Abiturient jurnalını. Mən özüm 4-cü ixtisası olduğuma görə, sənəd verdiyimə görə Abiturient jurnalında 4-cü qrup ixtisası seçirəm. Burda axtarırıq. Bakı Dövlət Təhsil lazımdır. Bakı Dövlətə qəbul olmaq istəyirəm. Öz ixtisasımı seçirəm. Ekologiya var burada. Biotexnologiya var, biologiya var. Buların kodlarını, bu kodlarını götürüb köçürürük hmm, bura. Bu kodu köçürürsünüz ha. Bəziləri götürüb baxın, bu kodu götürüb köçürürlər. Bu kod deyil. Bu kod bilisiz hansı koddur? Səni göstərərəm. Bu kod, bu kodlar kollecdə imtahan yazanda xatırlardasınız, imtahan kağızlarının üstündəki sizin şifrənizdir. Kollecin şifrələridir. Və bu da ali məktəbin həmin şifrəsidir. Bu ixtisas seçimi üçün deyil bu kod. Həmin kod burada yazılıb. Buyu başdı. Həmin kod ixtisas seçimi kodları bunlardır. Bakı Dövlət Universiteti istəsəz öz fakültələrindən ekologiya seçərsiz. Mən seçmişəm, Tibb Universiteti ilk olaraq bunu seçmişəm. Stomatologiya 12 11 83. Deməli daxil olur ki, ixtisasımız 12 11 83. Sonra da sual verir. Dövlət hesabına istəyirsən yoxsa öz hesabına? Bunlardan birini seçirik. İlk öncə birinci beşliyi Dövlət hesabına yazın. Sonra eyni kolleci, eyni ixtisası ali məktəbin dövlət hesabına yazın. Diabıd da ola bilər bəzilərində, bəzilərində əyani ola bilər. Baxın, Lankaran Dövlət Universiteti ekoloji qiabı yazmışam pulsuz. İlk öncə 3-4 dənə pulsuz yazmışam, mənə lazım olanı. Qalanlarını pullu yazmışam. Yəni bura daha elə ixtisası yazmışam ki, sabah ödənişə, yəni çox olmazsa sabah ödəyə bilərəmsə, onları yazmışam ilk öncə və mənə səhifələri yazdı. Ən axırda Azərbaycan Dövlət Tibb Universiteti stomatologiya. Bunu axırda ona görə yazmışam ki, pulu bunun illik ödənişi 4000-dir. Yəni ora getmək şansım çox aşağıdır. Kimin hansı sualı qalıbsa, kommentarlarda yaza bilərlər mənə.